Hoş geldiniz, İlin xalqı. İl başa çatmaq üzrədir, amma problemlər təbii ki, həmişə olacaq və bu gün biz sosial şəbəkə fəalı, bloqer Demeqoqla birlikdə onların bəzilərinə xüsusi diqqət yetirəcəyik. Filin dişi də gəlir, yeni ştamlan. Nə gözləməliyik? Koronavirusun mass vaksinlər bazara çıxarılan ərəfədə mutasiya etməsində konspiratoriya axtarmaq lazımdırmı? Narancının 50 çaları Ermənistanda 2018-də olan məxəmməli inqilab idisə, indi baş verənlər nədir? Molla Nasreddin'in filin dişisi də gəlir söhbətə. Niyəinki eşitməyən yoxdur. Bu həftə koronavirusun mutasiyası haqqında xəbərlər eyni ilə həmin lətifəyə oxşadı. Özü az idi, şutamı da bu yolla çıxdı. Keçən verilişdə mən deyəndə ki, koronavirus mutasiyaya uğruyub. Sən deyildin, "Yox, bu haqqda danışmaq hələ tezdir. Elmi nəticələri gözləmək lazımdır." Nə oldu? Gəl bir onu yata salağ. Mən sənə deyim də hamısını. Virus Mutaəssif eləyib. Bu yaydakı koronavirus deyil. Bu yeni ştamptı. Ona görə indi gənclər də dünyasını dəyişir. Hə. Gördün? Sonra da biz bloqerləri bəyənmirsiniz. Biz hər şeyi siz jurnalistlərdən qabaq və düzgün deyirik. İmkan versən, aydınlaşdırarıq. Bu gün mutasiya və ştam sözləri hamının dilində əzbərdir. Amma məsə nəyin baş verdiyini anlamaq üçün mutasiyanın nə olduğunu lap sadə formada aydınlaşdırmaq ehtiyacı var. Gəlin məsələyə belə baxaq. Virusun məqsədi nədir? Daha doğrusu, virusun məqsədi ola bilməz. Belə deyək, onun proqramı, alqoritmi nədir? mümkün qədər çoxalmaq. Amma tutaq ki, məsələn, mənim bədənimə virus düşdüsə, əgər məni öldürsə, onda özü də çoxalıb yayıla bilməyəc axı. Yəni öz proqramını, alqoritminə əməl eləyə bilməyəc. Virus öldürməkdə yox, öldürməməyində, düşdüyü bədənin yaşamasında və özü də onunla birlikdə dünyada qalıb çoxalmaqda maraqlıdır. Öldürmək onun əsas proqramından doğan fəsadtdir. Çünki çox vaxt bizim bədənimiz virusun çoxalmaq proqramına mane olur, aralarında mübarizə başlayır və bu ikisindən birinin məhv ilə nəticələnir. Amma dediyimiz kimi Bu virusa lazım deyil. Ona lazım olan düşdüyü orqanizimlə dil tapıb dinc birgə yaşamaqdır. Bu formanı tapa bilmək üçün virus daim dəyişir, adaptasiya olunur, müəyyən mənada alqoritmi optimallaşır. Tamma, tanış. Biz belə bioloji mühazirələrinə alışmışıq. Alqoritmi optimallaşır, nə deməkdir? Yəni sümbülvari spike proteinlərinin sayı dəyişir. Hardasa hə. İdivəstə bir genndi və bu dünyada bütün genləri həyatda qala bilmək üçün optimallaşdıran bir gizli usta var. Onun adı təkamülüdür. Necə? Mutasiyalarla. Gen deyəndə çox da qəliz, dəhşətli bir şey fikirləşməyin. Gen sadə dillə desək, bir zülalın əmələ gəlməsi üçün lazım olan amin turşuları hansı ardıcıllıqla düşməyə haqqında təlimatdır. Və salam. Məsələn, ağlıma ilk gələn nümunəni deyirəm. Dırnağımız keratin zülalından əmələ gəlir. Deməli, insan DNT-sinin hansısa fraqmentində bu haqqda informasiya təlimatı yazılıb ki, keratinin yaranması üçün hansı amin turşular hansı ardıcıllıqla düzülməlidir. İndi isə insan DNT-sinin məşhur spiralını gözümüzün qabağına gətirək. Bax onun ancaq 20% zülalların sintezi haqqında təlimatlardan ibarətdir. Qalan 80%-dən çoxu bizim üçün tamamilə lazımsız informasiyalardır. Genetiklər ona bəzən təkamülün yolunda yığılan zibildə deyillər. 150-dən çox qədim virusun genləri bu gün ayrı-ayrı fraqment şəklində biz insanların DNT-sinə birləşib. O genlər, o fraqmentlər bizə lazım deyil. Orqanizmimizdəki heç bir zülalın sintezi haqqında təlimat daşımırlar, amma faktiki yüzlərlə virus və mikrob özünü bizim DNT-mizə quraşdırıb və bir yerdə xoşbəxt məmnun yaşayırıq. Biz soxaldıqca onlar da soxalır, məqsədlərinə çatıblar. Baxmırıq ki, vaxtilə bu viruslar bizim qədim əcdadlarımızı qırıb, məhv eləyirdilər. İndi hamımız onları içimizdə daşıyırıq. Geniş mənada koronavirusunda proqramı budur. Sadəcə bizim bədənimiz buna icazə vermək istəmir, o da məqsədinə çatana qədər mutasiyalar eləyəcək. Biologiya mühazirəsi qutardısa, bir kəlmə də mən deyim. İndi sözün nədir? Bizə bu qədər ziyan vuran koronavirusu da ürəyimizin başında <coughs> Yada harda dedin? Dəntəmizin içində saxlayaq, hə? Demək istədiyim odur ki, virusun mutasiya etməsindən vahimələnmək lazım deyil. Tamamilə mümkündür ki, mutasiya onun öldürücülüyünün azalması ilə nəticələnsin. Axı dostumuz Boris Johnson bəli ki, mutasiyadan sonra virus 70% daha yoluxucu olub. Bu onun daha qorxulu olduğu mənasına gəlmiş? daha yolxucu olmaq, daha öldürücü olmaq demək deyil. Əksər hallarda virusun yolxuculluq qabiliyyəti ilə öldürücülük qabiliyyəti təz mütənasib olurlar. Yəni biri artanda o biri azalır. Mutasiyadan sonra yaranmış yeni növ koronavirusun öldürücülük qabiliyyəti haqqında hələ heç bir elmi məlumatlar yoxdur. Daha vacib odur ki, artıq hazırlanan və bazara çıxarılan vaksinlər yeni virusa necə təsir edəcəklər. Bax, düzü bu yerdə mənim də təlağımı sancar. Nə giz dedim? Qəqə, sənə bu təzə oyun ola bilər. Bu yerdə dalağı sancan təkcə sən değilsən. Maraqlıdır ki, Britaniyada tapılan yeni ştamla bağlı qlobal hayküy qopanandan sonra məlum oldu ki, bu mutasiya hələ aprel ayında Bolqarıstanda tapılıbmış. Bəs necə olub ki, bu qədər səssiz sədası öçüb? Və məhz indi ayrı-ayrı -ayr vaksinlər bazara çıxarılan ərəfədə hələ Afrikada tapılan ştamla görə az qala bütün aləm bir-birinə qarşıdır. Avropa ölkələri Britaniya ilə sərhədlərini bağlayırlar, karantinlər sərtləşdirilir. Diqqət sanki məqsədli şəkildə yeni ştamın üzərinə cəmləşdirilir. Ola bilərmi ki, o hansısa ölkəni yaxud şirkəti vaksin bazarından sıxışdırmaq üçündür? Məsələn, mümkün mümkündürmü ki, bir müddətdən sonra X ölkəsində hazırlanan vaksinin yeni ştama qarşı effektiv olmaması elan edilsin və o bazardan çıxdaş olunsun? Rəqiblər üçün çox uyğun sxem olar, deyilmi? Amma belədirmi? Hansısa verdikt çıxartmaq niyyətindən tamamilə uzaqıq. Amma düşünürük ki, bunu bir ehtimal kimi telefonun blocknote proqramına qeyd eləmək olar. Ümumən isə yeni ştamla bağlı informasiyalar çox az olduğundan hələ ki, gözləmək lazımdır. Keyfiyyətli analiz ancaq keyfiyyətli informasiyanın üzərində aparıla bilər. Fərqi yoxdur, vidostan danışırıq yoxsa siyasətdən. Düzgün nəticələr çıxartmaq üçün əvvəlcə informasiyanın müəyyən kritik miqdarı yığılmalıdır. Ermənistanın daxilindəki prosesləri də artıq bu var. Hazırda Ermənistanda daxili siyasət səhnəsində qəribə bir pat vəziyyəti yaranıb. Dünən İrəvanın mərkəzindəki Respublika meydanında ilk dəfə çadırlar göründü. Bu isə artıq yaxşı tanıdığımız narıncı inqilabın əlamətidir. Yada salağ, bütün narıncı yaxud məxməri sizə necə xoşdusa o cür də deyin. İnqilablar Amerikalı politoloq yaxud siyasi texnoloq professor Jin Sharpin Diktaturadan demokratiyaya adlı kitabında sadaladığı qeyri-zodaki müqavimətin 198 metoduna əsasən həyata keçirilir. Həmin kitab bir dörd nağırıncı inqilabların bibliyasıdır. Ukraynadakı, Gürcüstandakı, Qırğızstandakı, ikiləvvel il elə Ermənistanın özündəki hadisələrin hamısı Jin Şarpın yazdığı metodologiyaya əsasən həyata keçirilir. Söhbət təkcə MDB məkanından da getmir. Yuqoslaviyadakı buldozer inqilabı, Tunisdəki Ya səmen inqilabı, nə qədər adlı inqilablar varsa, demək olar ki, hamısının arxasında müasir anarxizmin peyğəmbəri Şarpın metodologiyası durur. Həmin metodlar hər ölkənin reallığına uyğun seçilir və tətbiq olunur. Təlimatın 24-cü metodu belədir. Simvolik alovla, məşəlləyə xud şam və ya fənərlə yürüş. Siyahanın 59-cu maddəsində yazılıb. Dini ritualların həyata keçirilməsindən imtina etmək. Əsl Xristian rahibi heç vaxt belə eləməzdidir. Onun keşiş mandatı ilə belə davranmağa sadəcə heç bir haqqı yoxdur. Xristianlığa görə istənilən, hətta ən günahkar bəndə də kilsəyə gəlib dua və tövbə eləyə bilər. Bu zaman rahibin vəzifəsi ona düzgün yol göstərməkdir, məbətdən qovmaq yox. Amma belə görünür ki, Sisiyandakı məbədin rahibi Məsihin deyil, Xristianlığın deyil, cin şarpın Nadirinci inqilabların Bibliyası ilə hərəkət edir. Daha sonra 198 qeyri-zərədəki metodun siyasətində bunu görürük. 63-cü yerdə ictimai itaətsizlik, 138-ci yerdə otraq tətilə, xud həmin o məşhur çadırların qurulması. Siyahının 176-cı bəndində yazılıb. Yolların bağlanması. Beləliklə açıq-aşkar şəkildə görünən odur ki, Ermənistan müxalifəti narıncı inqilabların bibliyası olan kitabda yazılanları həyata keçirməklə məşğuldur. Bundan isə belə bir nəticə çıxır. Hazırda olaraq yönəldən qüvvə dünyada indiyə qədər baş tutmuş bütün narıncı inqilabları yönəldən mərkəzə bağlıdır. Bir dəqiqə, bir dəqiqə. Mən özüm bir anarxist kimi həmin kitabı oxumuşam. Orda siyahının nm nm 57-ci maddəsində yazılıb. Həyat yoldaşlarının imdin yaxınlığından imtina eləməsi. Deyirsən, Ermənistanda hadisələr cin şarpın kitabına uyğun gedirsə, indi paşınıyanın arvadı da onu yaxına buraxmır? Bəlkə elə buna görə yazıq son vaxtlar həmişə belə kəmgin görünür. Həmin 57-ci maddəni professor Şarp qədim Yunan dramaturqu Aristofanın Lisistrata komediyasına Nəzirə kimi siyahıya daxil eləyib. Ərədən əvvəl 5-ci əsrin sonlarında Afinallar Siciliyalılarla uzun uzadı müharibələr aparırdılar və Afina qadınları bitib tükənməyən savaşlara son qoymaq üçün Lisistrata adlı bir övrətin təşkilatçılığı ilə seksual tətil elan edirlər. Yəni bildirirlər ki, nə qədər ədləri qan tökməyə son qoymayıb, onları öz yataqlarına buraxmayacaqlar. Deyəsən hə, Lisistrata indiki feministlərin ulu nənəsi olub axı. Ola bilər. Bütün hallarda bu da qeyri-zorakinin müqavimətinin bir növüdür və Ermənistanda bundan da istifadə edilir ya yox, deyə bilmərəm. Fəqət fakt budur ki, proseslər həqiqətən də narıncı inqilab ssenarisi ilə gedirlər. Amma bu zaman ortaya çox maraqlı olan başqa bir sual çıxdı. miş olsa budur. Yaxşı, axı 2 illiyadın bundan qabaq Paşinyanın özü elə Narıncı İnqilab nəticəsində hakimiyyətə gəlmişdi. Onda da Cin Şarpın klassik kitabındakı həmin o klassik metodlar tətbiq olunmuşdular. Yaxşı. Bəs indi baş verən nədir? Narıncı inqilaba qarşı Narıncı inqilab, narıncı narıncı inqilab yoxsa anti-narıncı inqilab? Nə? Budur da maraqlı bir məqama gəlib çatırıq. Narıncin inqilablarının vacib əlamətlərindən biri onların geosiyasi çalarlarında olmasıdır. Yəni adətən bütün narıncin inqilablar Qərbin həmin ölkədə yuritmək istədiyi vektorun istiqamətində və Rusiyanın maraqlarının əksinə olur. 2018-ci ilin aprelində Rusiyanın marağına uyğun olan fiqur Saksiyan hakimiyyətində idi. Paşinyan isə Qərbin vektoru istiqamətində yönələn narıncin inqilab dalğasında onun üstünə getdi. Qadağabaq müxatəbəsindən sonra vəziyyət dəyişib. İndi Paşinyan Rusiyanın marağına uyğun adamdır. Bunu Putin in bir neçə dəfə açıq şəkildə ona dəstək verməsindən də sezmək olar. Qərbin vektorundan daşıdıcısı olan narıncı inqilaba cəhd dalğası isə 17 partiyadan ibarət birləşmiş müxalifəti onun üstünə qaldırdı. Amma vəziyyəti qəlizləşdirən başqa bir amil də var. Rusiya Ermənistandakı bu oyunlara nəinki passiv yanaşmaq niyyətində deyil, hətta özü aktiv oyunçudur. Nəticədə əməlli başlı geosiyasi şahmat partiyası görürük. Müxalifət nə edəsə, Paşinyanın tərəfdarları da ona əks gedişlə cavab verirlər. Onlar yürüş edir, da yürüş edir, bular da yürüş edir. Olar get tələbi ilə mitin keçirərsə, bunlar qalt tələbi ilə mitin keçirirlər. Paşinyanın reytinqi kifayət qədər aşağıdır. Onu kilsədən qovdur yolunu kəsib getdiyi rayonla buraxmırlar. Ay-ayda ictimai-siyasi xadimlər ağzıcıl təzdə getməyə çağıdırıb Nikol Varça pet qışqırırlar. Hətta ölkənin prezidenti də qismən öltünlü şəkildə eyhamlar vurdu ki, Paşinyan istifa verməlidir. Amma o deyir ki, yox, getmirəm. Kuklanın ipi başqa əllərə keçib. <laughs> Nəsə, biraz çaşdım imanın. Yəni Paşinyan əvvəlcə sorulsun kuklası idi. İndi onu Sorosun əlindən alıblar. Soros özünə başqa kukla düzəldib. Paşinyanın yanında əvvəl kimlərə qarşı meydan atmışdılarsa, indi onlar oynadır. Mənim versiyamay görə bəli. Bu fonda o da diqqət çəkir ki, Rusiya Paşinyana nisbətən loyal müxalifətin, parlament müxalifətinin rəhbərləri ilə də işləyir. Yəqin niyyət budur ki, işdir, hakimiyyət dəyişəliyə qaçılmaz. Olarsa, bütün hallarda həmin o 17 partiyalıq müxalifətin yox, özlərinin idarə etdikləri müxalifətin iqtidara qapısını açsınlar. Həqiqətən də Rusiya Ermənistanda çox güclü oyun oynayır və bu da təbii idi. Fortpost kimindisə o da güclü olacaq. Fortpost demişkən, həyatda bəzən qəribə simvolik hadisələr olur. Bir neçə gün əvvəl Sergey Şoyqo elan etdi ki, Fortpost adlı puallar Rusiya ordusunun silahlanmasına daxil ediliblər. Təsadüfə bax. Rusiyanın Fortpostunun pualların aktiv tətbiqi ilə məğlub edildiyi ərəfədə Qudüs siyasi olusunun cəbbəxanasına fotpost adlı puallar daxil edilir. Sən inanırsan ki, bu həqiqətən təsadüfdür? Bütün hallarda maraqlıdır. Elə hadisələrin özü kimi, doğrudan da əsl müharibə, hərbi əməliyyatlar bitəndən sonra başlayırmış. Dövlüşlər zamanı hər şey aydındır. Hədəf var, ona atəş açmalısan. Amma pərdə arxası gedən müharibələr çox vaxt qaranlıq və dolaşıq olurlar. Mən başa düşürəm. Koronavirus da vacibdir. Ermənistanda baş verənlər də. Amma bizim ənənəmiz var axı. Sosial şəbəkədə əsas mövzularda çəkişmək ənənəni pozmaq olmaz. Nədir ki, sosial şəbəkənin əsas mövzusu. Göyə bilmirsən, əyə bilirsən. Bizim əskərlərin ön xəttdə şəraitsiz qalmaları. Qalıb ordunun əskəri elə qalib olmalıdır. Əzizim, Azərbaycan əsgəri hamının gözünün işığıdır, buna heç bir şübhə ola bilməz. Amma o məsələnin sosial şəbəkədə elə qəbadılması əsla düzgün deyil. Ön xətt sözünün mənası odur ki, orada çətinlik var. Orada əsgərin həqiqətən yastığı vətəndaşı, yorğanı qar ola bilər. Təbii ki, hazırda yeni azad etdiyimiz bəzi ərazilərə yol yoxdur, gediş-gəliş çətindir. Qarlı dağlarda, meşələrdə qış fəslində hər yerdə əsgərə rahat şəraiti düzəltmək mümkün deyil. Bəzi yerlərdə heç maşın getmir ki, kazarmada tikmək üçün material daşınsın də. Azərbaycanın aslanları həqiqətən də döyüş növbəsini bəzi yerlərdə elə əsl aslan kimi çəkməli oldular. Buna hansısa reaksiya vermək istəyiriksə, əsgərimizlə fəxr elleyə olaraq Məhkəm olmağı arzulayaq. O çətin şəraitdə bizi qoruyanlara sevgimizi və xüsusi fondlar vasitəsilə maddi imkanlarımızı yönəldə bilərik. Amma heç bir halda əsgərin şərəyi sosial şəbəkədə manipulyasiya mövzusunda çevrilməməli idi. Azərbaycanda oddu və əsgər üçün görülən işlər də həm dövlətin, həm cəmiyyətin olaraq münasibəti də yadadılan yüksək şəraitdə hər kəsə bəllidir. Ayrıcılıq ola da bilməz. Onlar bizim an yerimizdir. Əskerlik və ordu çetinliksiz olmaz. Və təəssüf ki, bəzən çətinliklər həqiqətən obyektiv xarakter daşıyır. Xüsusilə də söhbət vətənə yeni qaytarılan torpaqlardan, vətənin yeni ucuqarlarından gedəsə. O əsgərlərdən qabaq orada dövlət olmuyub axı ki, orada rahat şərait yaradayıdı. Onlar özləri elə yeni ucuqarlara yayılan vətənlər. Onlar öz çiyinlərində Azərbaycanı daşıyırlar həmin torpaqlarda. Çiyinində Azərbaycanı daşmaq isə təbii ki, yüngül ola bilməz, amma Bizim əskər dünyanın ən igid və cəsarətli yox, həm də ən möhkəm əskəridir. Həmişə möhkəm olmaq lazımdır. Öz yolunda da, mövqeyində də, sevgisində də möhkəm ol.